Salam, hər vaxtınız xeyir olsun, əziz müştərilərim və izləyicilərim. Deməli, gəlmişik Miri qardaşımgilə. Deməli, onlarda işıqların iki dənə işıqlar atılmışdı asma tavanda. Gördüyünüz kimi asma tavandır. Onda da prosta burada zalent atıblar. Zalentin başı görürsünüzmü? Şunu görürsünüzmü? Mis görsənir orada. Nəmişlik halında çəkişmə yaratdığına görə sulanma yaranır burada. İşıq atıbdır. Karotka halında da belə deyim. Zalet deyəndə belə zalet demək lazım deyil. Yəni, bugünkü gündə zalet deyirsənsə, hər ehtimala qarşı bütöv zalet demək lazımdır ki, sabah su qaçağı olub, oradan su keçməsin. Burada bina evidir, qonşudan sudur, hər ehtimal eləyib. Yəni, sızıntı olarsa, nəsə problem yaşanmasın. Deməli, bu da bizim Miri qardaşımız. Salam, axşamınız xeyir. Sağ olsun, mən Mərifət ustam. Bu asma tavanda 2 də işıq var. Həmən işığın biri həmən şəkildə xarab olmuşdu. Sağ olsun, əllərinə sağlıq gəlmişdi, düzəlmişdi onu. Həmən şəkildə mən şortkim, karotku verib, avtomatım atmışdı. Avtomat atmışdı, həmən burada çöldən işığı yandıranda yanmırdı. Avtomatı qoşub təzdən gəldim, qoşdum, yanmadı. Gəlib, sağ olsun Mərifət usta gəldi, həmən bu vəziyyət, orada olan vəziyyət yenə də mənim başıma çətinliklər gətirdi. Bu vəziyyət mənim başıma çətinliklər gətirdi. İndi sağ olsun, əllərinə sağlıq. Onun kimi, bu bağladığı kimi bunu da bağlasa, inşallah ki, biz işıqlığına çıxarıq. Qalmışıq qaranlıqda. Həmən vəziyyət. Yaxşı olacaq inşallah. Deməli, bu da mənim əl işimdir. Allah canıma dəyməsin. Allah razı olsun qardaş. Baş sədinlərəm. Görürsünüz zajemlərini. Yəni burada şunul nazı idi deyə bağlanış hissədən sürüşüb və yaxud da nəsə bir şey dartınıb qırılması olmasın. Bunların da şunulları bilirsiniz, misləri nazik olur. İşləyənlər bilir, yəni ki, nazik olduğuna görə zajemlənib, ara məsafəsi qoyulub. Yəni quraq bir-birinə dəymə ehtimalı yoxdur. Zajemlər sayəsində. Əlləri qızım Mərifət usta. Sağ ol qardaş, Allah razı olsun. Allah canıma dəyməsin. Allah razı olsun. Allah köməyin olsun ki, belə günlərdə, gecəsi, gündüzü bilinməyən vaxtlarında sağ ol ki, xəbərdarlığına gəlirsən. Allah razı olsun.